Bir neçə gün ölkə ərazisində havanın qeyri-sabit keçməsi, yağan güclü yağış paytaxtda bir sıra fəsadlara yol açıb. Sıradakı sujetdə yaşayış evlərinin həyətlərinə dolan yağış sularının sakinlər üçün yaratdığı problemləri izləyəcəyik. Bir saat yarımlı pacarını çəkir, hələ su səviyyəsi aşağı düşmür. İki gündür yağan güclü yağış bəzi fəsadlar törədib. Belə ki, paytaxtın Qaradağ rayonu Lövbatan qəsəbəsində ona yaxın ev su altında qalıb. Sakinlər deyir ki, səhər saatlarından başlayaraq küçə ilə axan yağış suyu evlərin zirzəmisinə və həyətlərə dolub. Gezin saat 7-8'e bir 10 dakika geçirmiş. Risk gibi de gördük ki kapıya su doldu. Ne ters el geldiyse hayatı aldı ağzına bastı doldu eve. Evin içerisinde polun üstünde 1 metre kalınlığında su tebegesi durdu. Evin içi berbat gündedi. 1 metre su var. Açılmamış bağlı pakovkada olan mebeller 30 bine yakın mebeldi. Hal hazırda suyun içindedi, pis gündedi. Səhər tezdən ilə işə getmək istəyəndə qapını açanda aça bilmədim qapını. Mantorovka lomla qapını açıb, sındırıb açıb çıxmışıq çölə. Çay gedirdi buradan. Həyətlərdən suyun çəkilməsi üçün Fövqəladə Hallar Nazirliyinin əməkdaşları əraziyə cəlb olunub. Səhər saat 06:00-da 112 xidmətinə məlumat daxil olmuşdur. Dərhal hadisə yerinə Dövlət Yanğından Mühafizə Xidmətinin xüsusi riskli xidməti və mülki müdafiə qoşunlarının şəxsiyyəti cəlb olunmuşdur. İnsanlar, yəni ki, su basmadan təxliyə olunmuşdur. Xırdalan şəhərində də həyətlərini su basan sakinlər evlərindən çıxmaqda çətinlik çəkib. Bu elə yaxşı vəziyyətdədir, valla. Mənim həyətim bax, bütün suydur. 2 saatli suyu atqanət edirəm bura. Bu su torbalarını dəyişdilər. Heç yerə çıxıb gedə bilmədik, mağazinə gedə bilmədik, işə gücə güc bəlan gedib çıxır. Əli ayağımız bütün yaş, su üçün. Məsələ ilə bağlı Azərsu Açıq Səhmdar Cəmiyyətinin mətbuat katibi Anar Cəbrayılı bildirdi ki, Qaradağ rayonunda kanalizasiya sistemi mövcud olmadığına görə ərazidə baş verən su basma ilə bağlı onlar məsuliyyət daşımır. Xırdalan şəhərinə gəldikdə isə yağış suyu leysan xarakterli olduğundan kanalizasiya xətləri bu təzyiqə tab gətirməyib. Artıq bu gün həmin ərazidən su çəkilib. Əkbər Əlizadə, Əjdər İbrahimov, Aytən Qurbanova, ATV Xəbər.